Uşaq vaxtı bizim məhəllədə qəribə bir uşaq vardı. Ona yaşda böyük məhəllə uşaqları Mozambik deyirdilər. Heç onda bilmirdim Mozambik nə deməkdir. Bir yerdən sonra onu mozmozu çağırırdılar. Sən kimi deyirsən bizim məhəllədə? Ay nənə, sən tanımırsan, o bir tərəfdə qalırdı. Xalxanın uşağına niyə ad qoyursan? Onun adı Məzli deyirdi, Məzəhir idi, Məzvəzi deyirdilər. Elə o gün oturmuşdum Mozambik'i araşdırırdım. Gördüm Mozambik Malavini 2-0'udur. Sən demə bunların futbolu da var imiş. Nəsə, bu Mozambik bir Afrika ölkəsidir. Burada məşhur istirahət zonası yoxdur. Xəbərlərdə çox rastlaşa bilməyəcəyiniz bir ölkədir. Şəhərləri o qədər gözəl olmasa da, əksinə, milli parkları gözəldir. Mozambik bayrağı dünyada yeganə bayrağıdır ki, üstündə Kalaşnikov şəkli var. Hələ deyilənə görə bunların o vaxt SSR ilə sıx əlaqələri olub. Siz Allah bir dənə xəritədə Mozambiklə SSR-in yerinə baxın. Bunların niyə sırx əlaqəsi olsun ki? Ölkə çox kasıb ölkədir. Belə kasıbın kasıbı deyə ölüm yaşı da çox gəncdir bu ölkədə. Ortalama ölüm yaşı 52 yaşdır. Mənim nənəmin 82 yaşı var. Nənəm orada yaşasaydı, ölkənin ən uzun ömürlü sakini olardı. Nəsə, bunların tez ölməsinə baxmayaraq, hər evdə ən azı 5 uşaq dünyaya gəlir. Bax, nəyə lazımdır bu səfalətin içində dünyaya uşaq gətirmək? Onsuz bu yazıq uşaqlar 50 il yaşayacaq. Onlar da hərəsi 50 il yaşayan 5 dənə uşaq dünyaya gətirəcəklər. Elə bunlar bəlkə də buna görə kasıbdılar. Yeyənləri çoxdur, qazananları isə az. Sarı nənənin bu 6 dənə uşağı var, bəs biz azından ölürük. Graça Martel 1986-cı ilə qədər Mozambik prezidentinin həyat yoldaşı olub. Ərinin ölümündən 12 il sonra Cənubi Afrikanın prezidenti Nelson Mandela ilə evlənib. Beləliklə, Graça Martel iki fərqli ölkənin birinci xanımı olan yeganə qadındır. Cəmaatda fərasətə bax, bizdə nənə bəyənmir deyə birini tapıb evlənə bilmirik. Buna bax, iki dəfə prezidenti ərə gedib. Bu ölkədə qəribə şey bilirsiniz nə qədərdir? Operatorumuzun gedən yeri var, yoxsa saatlarla danışardım. Məsəl üçün, əksər yanacaq doldurma məntəqələri binaların birinci mərtəbəsində olur. Yəni ki, yuxarıdan siqareti çəkib aşağı atsan, bu həmin adamın sonuncu siqareti ola bilər. Təsəvvür elə evdə oturub uşağa deyirsən ki, qaç aşağı bu benzinin ağından al. Yerli satıcılar xırda pul verməkdən çox vaxt yayınırlar. Ona görə Mozambikə yolunuz düşsə, çalışın bazarlığı xırda pulla eləyin. Sən özün 5 manatın sahibi deyirsən, sən nə danışırsan? Ay nənə, bu cəmaat baxıraq, eləmə də belə. Düş qabağıma, sənin üçün mən yaxşı iş təpərəm.